qaçan dayı bacı gəlib sənə deymək istəyirəm. Gələ bilmirəm. Mən görməyənə maşallah üzvə gəlmisən ha. Yaxşısa babatlaşmısan. Yox ay bacı. Hardan babatlaşaram? Mənimki elə dərddir, dərd. Olan sevili oldu. Nərgizin heç dünya vecinə deyil. Allah səbir versin ay bacı. Allah səbir versin. Sağ ol ay bacı, sağ ol. Səndən nəcəb tək gəlmisən, hə? Dilara gili də götürəydin də gətirəydin bura. Sarı dərsi ilə məşğul olduğuna görə Dilara da onu tək qoymaq istəmir. Maşallah. Da Sara gözəl görüşə bir qız olub. Nərgiz o gün görüb onu. Deyir, maşallah, Allah saxlamış, böyüyüb, qəşək qız olub. Elədir ay bacı, elədir. Hamını vurub keçib boydu. Elə bir heç mənim nəvəm deyil. Bibisinə oxşayıb da. Quzu kəsərəm onun boyuna. Az rəhmətli kişim də çox uzun idi boydan. Bu Aydınla Gülzar da ona oxşayıblar. Neyiniyim, Sara gəldi ki, işte onları boyda. Allah saxlamışam, bir boy var ki, bir gözəlliyi var ki, gəl görəsən. Allah qurbanam, tək elə olsun. Maşallah, maşallah. Az istəyəni var. Az mənim nəvəm kimin nəvəsindən əskiydi? Hamının istəyəni kimi, mənim nəvəmin Saramın da istəyəni var. Hə? Görürsən bu canı yanmışı. Az kimlərdəndir? Kimlərdən olduğunu bilmirəm. Amma öz kurs yoldaşıdır. Ay ana, nə kurs yoldaşı? Kimdir o? Ay, öz kurs yoldaşıdır da Saranın. Başa düşmədimi? Sara dərs oxumağa gedir, yoxsa laqqırtı vurmağa. Aydınla Dilara bir söz demir buna. Dilarənin bundan xəbəri var, amma Aydının xəbəri yoxdur. Aydın evdə tapılır ki, Allah bilə haralarda olur, gecə saat 1-2-də gəlir evə. Az görürsən indiki cavanları, heyf döldü bizim vaxtımız. 10 il arxanca sürünməsəydin, hən cavabını verməzdin. İndiki cavanlara baxı. Az demək istəyirsən ki, aftandil sənin dalınca 10 il sürünür. Əlbəttə ki, inanmırsan. Yaxşı, yaxşı görə göz, yaxşı, məni tanıdacaqsın özümü. Tural, Tural nə olub? Allah sən güldürsün ay xəbər. Salam. Necəsiz Xavər xanım? Salam qızım, çox sağ ol, yaxşıyam. Sən necəsən? Şükür. Axır ki, süləndin, gəldin, çıxdın. Nəhayət, evin yolunu tapa bildin. Gülzar. Düz deyirəm də, nə var? Ölür sülənmək üçün. Az danışırlar haqqında, biraz da danışsınlar. Məşhur oldun belədir də. Mənə bağışlayın, indi gəlirəm. Deyən görüm. Nə də az? Harada cırmısan az bunu? Yeni şif cırılıb. Bu vəziyyətdə gəzmirsən sən küçələri. Hə? Utanmırsan sən. Cəmaat nə deyər sənə? Bayaq cırılıb. Nədir ay bala, harada olub bu? Parkda oturanda mismar əli işdi. Uy Allah, məni öldürsün ay bala. Gedəyin evi dəyiş, ged. Gedəyin evi dəyiş. Ged dəyişəyin bu başımı. Bu saçımı başımı düzəlt. Dəli yoxşayırsan. Ged bala, ged paltarını dəyiş. Ayanı tikib geyinərəm, dəyişməyə paltarım yoxdur. Nə demək istəyirsən ki, paltar alaq sənə? Mən elə şey demədim. Heç nə də istəmirəm. Ged, bax gör, Sevilin nəyi var. Ver, soxsun gözünə. Sevilin?
Anası ölsün, sevilin. Nədir? Xoşuma gəlmədi? Mən paltarlarımı giymək istəyirsən, ölçülərimiz bir deyil. Gedim görüm Sevil'in nəyi varsa. Gətirim geyinsin. Ay qızım, hər xırda şeyə görə əsəbləşim, öz vəla. Gəl gedək oturaq aşağıda çay içək. Gedək. Ne deyən anan gəlmişdi? Nənən içəri bıraxdı onu? Yox, qoymadı. Mən də. Sən də nə? Mən də qovdum anamı burdan. Oğlum, sən nə eləmişsən, sən düz eləmişsən. Yox, ata. Axı, o mənim anamdı. Ata, xahiş eləyirəm, anamla mələyi gətir evimizə. Mən onlar üçün çox darıxıram. Olmaz oğlum, mən bunu eləyə bilmərəm. Məndən bunu istəmə. Niyə də niyə? Onlar gedəndən hamı evdə dava eləyir. Mən istəyirəm ki, anamla bacım gəlsin. Səmam, onlar bir də bu evə qayıda bilməzlər. Niyə? Nəyib anamla bacım sənə? Sənin bilmədiyin çox şey var. Nə var, di də. Mən axı belə görmürsən, pis oluram. Sənin anan ailəmizə xəyanət eləyib. Başa düşürsən, xəyanət eləyib. Necə yəni? Mən ona görə deyirdim ki, sən böyüyəndə hər şeyi özün başa düşəcəksin. Anan səni, məni, ailəmizi başqasına dəyişib. Sən məndən onu geri qaytarmağımı istəyirsən. Ailəmizə xəyanət edən adamı mən necə qaytara bilirəm? Ona görə səndən xahiş edirəm. Bir də o barədə məndən heç nə istəmə. Axı, anam deyir ki, mən heç nə eləməmişəm. Oğlum, İnsan çarəsiz qalanda çox yalan danışa bilir. Sən özün bunu başa düşməlisən. Bir də onların geri qayıtmağını məndən istəmə. Deyirəm, Şamil bugün çətin özünə gələr. Bu qızın elə bir bizə ələ salmaqdan xoşu gəlir. Gah deyir ki, uşağı saldırmışam, gah da deyir ki, uşağı saldırmamışam. İndi gəl bundan baş aç da. Şamilə də deyəcək ki, bunlar mənə ələ salır. Ayana, heç kəsə heç nə demək lazım deyil. Niyə demək lazım deyir? Ona görə lazım deyil ki, Gülzar ta başdan bu uşaq məsələsini istəməyib.
Mən inanmıram ki, axıracan bu uşaq qala. Yaxşı, bu Gülzarı başa düşdük. Bəs bu Gülşən niyə belə eləyir? Bu başdan xarab, ağlısız qız. Sən belə bir fikrin varsa, mənim uşağımı niyə belə əziyyətə salırsan? Ayana, elə danışırsan, elə bil ki, heç həyat görməm səni. Qəsdən eləyir də, qəsdən eləyir ki, Şamil onun dalınca qara-baqara it kimi sürünsün. Nə vaxtacan onun ardıncını sürünəcək? Axır bu uşaq da bir gün bezəcək də. Axı siz ailəsiz, belə də şey olar. Elə bil ki, bu Gülşəni biz zorla alıb gətirmişik. Eşi özün istəyib gəlmişsən də. Bax, onu düz deyirsən. Adam da sevdiyi insana, ərinə qarşı belə hörmətsizlik eləyər. Hı? Heç mən nə vaxt Seymura qarşı o hörmətsizlik eləmişəm. Ayrı ana, sən də özünü gör kimə tayiləm səni. Eşi, sən başqa. Sən hər şeyin qədrini bilirsən, hər şeyin yerini bilirsən. Yox, adamı yandıran odur ki, bir evli qadın nə qədər anasının sözü ilə oturub durar, sən uşaq zatsan bəyəm. Az uşaq deyir o, görmürsən, keydi, qoyundu, maldı. Sən də niyə gülürsən? Sən bax, əsəbimdən gülür əbi. Qulaqlarını çək ginən. Seymur hələ durmayıb yuxudan. Çoxdan durub gelib işin dalınca. Ay, Seymurdan nə əcəb səhər tezdən durub gedib? İşi var idi də, zəng gəldi, çıxası oldu. Heç yazıq çörək də yiyə bilməli səhər-səhər. Nəsə mən onun işlərindən baş aça bilmirəm. Deyirəm, görəsən indi başımıza nə oyun gətirər. Ayana, sən canı bəsdi də, bugün delişdi Seymura. Ayana, mən indi neyəcəm? Niyə qoydu, nəyə atam pulu götürsün? İndi kursa necə gedəcəm mən? Neyəm, ya qızım? Ala bilmədim də əlindən. Atovu tanımırsan. İndi bir-iki gün belə idarə eləyək, sonra görək nə olur. Nənən də gedib Gülzar gülə. Görək oradan necə gəlir. İki gündən sonra kursun ödənişinin vaxtıdır. Sonra hər kəsin içində mənə deyəcəklər ki, kursun ödənişini gecikdirmisən. Sonra da gələk mən kursumu dəyişim. Sən narahat olma. Mən zəng eləyib kursun rəhbəri ilə danışaram. Ayana, zəng eləyib nə deyəcək sənə? Zəng eləyib məni biabır eləmə. Ayıb olsun sənə, Sara. Mən səni heç biabır eləyərəm. Sən narahat olma. Mən özüm danışacam da. Gel aç gör kimdir. Görəsən, kim idi qapını döyən? Turan, burax, neymişsən? Anam evdədir, indi çıxıb səhv başa düşəcək. Sən əvvəlcə mənim sualıma cavab ver. Sən o kursdan istədiyin kimdə, hə? Belə çıxır ki, mənə aldadırsan sən, hə? Oyuncağam mən sənin üçün. Hə, cavab ver də, hə? Tural, Allah haqqı mən bilmirəm, sən nədən danışırsan? Qolumu bırak, sakit danışaq, indi anam eşidəcək. Mənə axmaq yerinə qoyma, Sara. Nənə deyəndə eşitdim. Dedi ki, səni istəyən var, özü kurs yoldaşındı. Tural! Sara! Tural, nə olub? Nə istəyirsən Saradan? Sara, sualıma cavab ver. Kimdir oğlan? Sən istəyirsən onu, hə? Nə oğlan? Nə danışırız bu? Oğlan nədir? Danış, Sara. De, de ki, mən Turalam da Estağfurullah. Bu sevirəm, de! Tural, ağzımın danışığını bil. Bu nə danışıqdı? Özünə gəl. Tural, sakit ol, qışqırma. İndi dayın gələr, eşidər, sonra bizi öldürər. Sara, sənə dedim ki, mənə axmaq yerinə qoyma. Axırıncı dəfə sual verəm, o oğlan kimdir? Ana. Az nə oğlan? Nə danışır bu? Oğlan kimdir? Sara, cavab ver də. Mən oğlanla zədən danışmıram. Nənəm yalandan deyib. Nənəm gedib orada yalandan deyib ki, güya mən kursdan kimisə istəyirəm. Yalandır.
Elə bilsən gedib öyrənə bilməyəcəm oğlan kimdə, Sara? Tural, mənə bax, sakit ol. Gəl keçək içəri, içəridə danışaq. Burada qışqırmacam bala, gəl. Heç yana gedmirik, burada danışıq. Eşidirəm, başdan danış. Ana, valla mən heç nə eləməmişəm, bu səhv başa düşüb hər şeyi. Nənəm gey burada deyib ki, mənim istədiyim var, özü də kursdan. Axı, yalandı, sən özün də bilirsən hər şeyi. Tural da mənə inanmır. Nənə niyə yalandan belə şeydirsin, ha? Çünki nənəyə mən demişəm. Başa düşmədim. Görürsən? Tural, mən elə deməsəydim, hamı hər şeyi öyrənəcəkdi. Mən də nənəyə elə dedim ki, Saranı kursdan istəyən var. Sakitlik olsun da, anladın? Yalan danışmaq lazım deyil. Mən heç kimdən qorxmuram. Mən Saranı istəyirəm. Fikrim də ciddidir. Lazımı gəlsə bu deyil, gedib anamdan danışaram. Yox, Tural, lazım deyil. Heç kimə heç nə demək lazım deyil. Mən bilirəm, sən Saranı çox istəyirsən. Sənə nə qədər deyirəm ki, Saradan əl çək, yenə də Saradan əl çəkmirsən. Amma Saranı unut. Bu sevda baş tutan deyil. Unut Saranı, yadından çıxart. Niyə də, niyə? Anan Saranı almaz. Niyə də fikirləşsən, Dilara xala? Tural, ağıllı oğlansan. Özün fikirləş də. Gülzar Saranı almaz. Bu mənim həyatımdır. Mən evlənirəm, anam yox. Mənim ailə quracağım qız anam niyə seçməlidir, hə? Mən istəyəndən sonra heç kim mənim həyatıma qarışa bilməz. Mən Saranı sevirəm. Fikrim də ciddidir. Heç kim bizi ayıra bilməz. Mən sevilin paltarını geyinə bilmərəm. Xahiş edirəm, məni başa düş. Mən sən başa düşürəm, Nərgiz. Vallahi başa düşürəm. Elim sən sevilin paltarını görəndə məni azaltdı. Ürəyim parçalanır. Mən sənə görə deyirəm, bala. Məni də başa düş. Gülzar çox danışmasın. Mənim də ürəyim ağrır, bala. Gülzarın ağzını açma, qurbanın olum. Geyin, düş aşağı. Adam heç inana bilmir. Səsin hələ qulağımdadır. Gülüşün hələ qulağımdadır. Bu paltar sənə elə yaraşırdı ki. Yanımda olardı. Köş məndən küsürü getməzdi. Sən elə ehtiyacım var ki.
bilərdim mən səni necə çox istəyirdim. Sənsiz çox çətindir. Qurban sana. Atam. Atam. Yatmısan? Sənə qurban, saatdan xəbərin var. Dur bir belə yatma gina. Sonra bədənin quruyar. Dur balamdır, dur. Ana, başım partlayır, biraz da yatım duracağım. Ax, sən niyə bir belə içirsən? Nə olub axı, dünyanın axırıdır. Hamısı bu Gülşənə görədir. Ana, başlama da qurban. Ay Şamil, mən sənin anan amı, ürəyim yanır sənə. Bu qız səni istəsəydi, səni bu günə qoyardı. Ana. Sözümü kəsmə ginən, qulaq as gör nə deyirəm. İndi yenə deyəcəksən ki, anam müqayisə eləyir. Görürsən Rənanı, bu evə gəlin gələn gündən necə qaynayıb qarışıb. Mənə ana deyir, yeri gələndə sənə də qardaş. Yoxsa ki, bu Gülzarın qızı. Necə gəlmişdi Gülzarın qızı kimin, elə də getdi Gülzarın qızı kimi. Mənə Nisə xala, qardaşıva da Seymur. Ay bala, ay sənə qurban olum. Ondan nə sənə arvad olacaq, nə də mənə gəlin olacaq. Eşidirsən məni, sənə qurban. Özümü məhv eləmə, balamdır mənim. Və mən sənin anonam, ürəyim yanıq sənə. Bir gün mən varam, sabah yoxam. Bunlar ana bala sən diri-diri yiyərlər, ay başıma dönüm. Eşidirsən məni? Yaxşı, biraz da uzan, dur düş aşağı. Rəna'ya deyim sənə kofi dəmləsin. Təzi gün yəqin düşüb. Eşidirsən? İçərsən özüvə gələrsən. Dur bala, dur. Yavaş, yavaş qalx. Bilirsən ki, uşağımızı saldırmamışam. Niyə cavab vermirsən? Sara, bəsdir də qızım. Nə qədər ağlayasan, bəsdir də. Nə vaxta kimi davam eləyəcək bu? Sənin həyatın hələ qabaqdadır. Necə də ağlayırsan? Sara, bəsdir. Telefonla danışıram. Alo,
Ha Leyla. Sağ ol bacı, sen necesin? Aha. Ne vaxta? Yox, sen Allah bacı, incimə. Bugünə heç cür gələ bilməyəcəm. Çünki qız evdə təkdir. Özü də nasazdır. Saranı qoyub evdə gələ bilmərəm. İncimə sən Allah. Yaxşı. Yaxşı oldu, sağ ol. Gördün Sara? İş idi də. Gedib işləyərdim 5-10 manat qazanardım. Çıxdı əlimdən. Döz, indi gələcək. Tərlan! Ay Tərlan! Tərlan! Gəl tez, gedimiz ölməsin. Ölməz. Ay kız, bura geliyorum. Niye değişmem sen aynı be? Ha? Beğenmirsen, hoşuna gelmir. Gözler başa düş. Ben sevinin paltarını giyinebilmerim. Payat olan, bunu başa düşmek lazımymış. Görürsen de ana, sen bizine bak başa düşeceksen. Sənə deyildi ki, ged əynivi dəyiş, o paltarları giyin. Deyildi. Nə istəyirsən? Bəlkə istəyirsən pul verim sənə, gedib təzə əyin başda da alasan, ha? Bunu istəyirsən? Mən elə söz demədim. Ged dəyiş əynivi. Yeri. Qoy çıxıq paltarda gəlsin də, nə işin var? Çay ve iç. Bunlar beni deli eləyəcək ana. Baxarsan sen. İyi yok, gel çayımızı iç. Ay kızım, niye giymirsən paltarları? İndi Gülzar itin oyununu getirecek başımıza. Getirir, getirsin de. Bezmişim onsuz deminden. Tanışma kurban olum, eşiler eləyər. Kurbanın olum, giyin. Niye bu evde beni başa düşen yoktu, hə? Niye ayana? Sən mənim yerimdə olsaydın geyinərdi. Ya Gülzar geyinər? Bəs nə edəcəksən ay bala? Sən bu cırıq paltarda gəzəcəksən. Yox. Gedib evdən paltarlarımı götürəcəm. Hara gedəcəksən ay bala? Yenə gedəcəksən, səni sürütləyəcəklər yerdə. Onu istəyirsən sən. Adama başqa yol qoyursunuz ki? Hə? Neyim mən? Nə bilim, bəlkə insafı qalıb. Hara gedirsən? Hara gedirsən, ay Nərgiz? Hara gedirsən, ay bala? Nərgiz! Sən əynivi dəyişmədin, hə? Sən məni eşitmirsən, hə? Ay ana, niyə başa salmırsan qızımı ki, belə gəzməyə ayıbdır? Nə qədər desəz də, mən Sevinin paltarını geyinməyəcəm. Sən bunun dilinə bax, hə? Sən bunun dilinə bax, az kəsənəmə sənin o dilvi mən! Ay Gülzay, qoy nə qələt eləyir eləsin də, onun üçün bir abıçılıqdan keçir. Onun üçün keçib, mənim üçün keçməyib. Geçsin əynin dəyişsin. Geyinməyəcəm dedim, bezdirdi zəy adamı. Nərgiz, bura gəl! Ana! Gedirsin. Kızım bu ne üst başdı? Dememişim sen aynı bir təmiz saxla. Ana gülüşü vermişdi. Ona göre oldu. Kızım axı mən sən paltarları əlimdə yuyuram. Quruda bilmirəm. Başka paltarın yoxdur. Niye belə eləyirsən?
bağışla. Mən mələdim ki, gülə su verə mənim günahımdır. Bağışla. Mənə keçin içəri, yaxşı hava soyuqdur. Sizə soyuq olmasın. Hara getirsən qızım? Mən nə qədər deyirəm, məni eşitmir ay baba. İndi beyninə girib də. Getdi Mahirədən paltarlarını alsın. Başı xarab olub onun. Mahirənin yanına gedib özünü biabır eləyəcək onun qonşunun yanında. Ay Gülzar, bəlkə sən zəng edib deyəsən Mahirəyə. Mən zəng edirəm, cavab vermir. Qoy Nərgizin paltarlarını versin. Mən niyə deyirəm? Özün zəng elə də. Qəribə adamsız. Bayaqdan səni gözləyirəm. Haradaydın? Mən? Hayda, 2 dəqiqə sənanla başım qarışdı, çıxdım gördüm yoxsa. Bayaq demədim sənə. Başım ağrıyırdı, evdə də dərman yox idi. Aptekə getdim. Bir də mənim harasa getməyim səni niyə belə narahat eləyir, hə? Mən heç yerə gedə bilmərə, hə? Nərgiz gəlmişdi, mənə niyə deməmsən? Nədir, 2 dəqiqə yolunu çatdırdı sənə? Dilini din saxlaya bilmədi. Gəlmişdi. Necə gəlmişdi, elə də getdi. Sağ olsun oğlun. Ona elə od qoydu ki, tüstüləyə tüstüləyə getdi. Gərək onu içəri buraxmayaydın. Abala, mən heç onu içəri buraxardım. Qapını elə sındırırdı ki, dedim görəsən nə olub. Yoxsa mən, Mahirə, onu içəri buraxım? Mən evdə olmayanda qapını yaxşı bağlayın. Kim olduğunu deməyənəcəndə qapını açmayın. Gör vəziyyətinə yerə gətirmişsən ki, mən sənə dərs keçirəm indi. Qəlit eləyər, bundan sonra ayağını qapıdan içəri qoyar. Qoymaram. Yaxşı ana, mən gedirəm. Hara gedirsən, indi gəlmirsən ki? Soyduzda heç nə yoxdur. Gedim bazarlıq edeyim. Sən də çay qoy, bugün heç nə yeməmişəm. Yaxşı. Bir şey hazırlayaram orada. Sən get. Ki, niyə, sən niyə demədin ki, mən çıxa bilmirəm? Dedim, dedim. Amma əl çəkmirlər ki, əl qabiliyyəti yaxşıdır. Ha, nə yaxşı. İnanırsan ki, mən də dilxor olmuşdum ki, bil kimi iş çıxdı əlimdən. Baxma da, uşaq zad oxutdurursan. İndi nə edirsən? Deyim, gətirsinlər ərzaqları. Leyla, qulaq az gör nə deyirəm, bacı. Qaynanam evdə yoxdur, baldızım gildədir. Mən onsuz heç bir iş eləməyim də. Nə qədər olmasa evin böyüyüdür. Qoy gəlsin, onunla məsləhət edeyim sonra. Olar. Yaxşı bacı, gözləyirəm. İcazə alan kimi mənə zəng elə ki, mən də bunlara deyim. Hə, yaxşı. Çox sağ ol. Oldu. Süd qoymuşam. Ged bax daşmasın. Mən telefonla danışıram. Gəlirəm. Hə, Gülzar? Mən də elə sənə zəng eləyəcəydim. Qabaqladın məni. İnanırsan, işdən gücdən baş açmıram. Mənə? Niyə? Vəkillə danışdım. Gedib təzə sənəd aldım. Bir adam göndər, gəlib aparsınlar. Azad gəlib, mən gələ bilmərəm. İşim gücüm çoxdur. Vaxtım yoxdur. Eşitdin? Adam göndər, gəlsin.
Mahirə xala, elə mən də ona görə zəng eləyirəm sənə. Kağızı göndərmə. Saxla özündə. Nərgiz birazdan sizdə olacaq. Paltarlarını götürmək üçün sizə gəlir. Qol çəkdirərsən, sonra verərsən paltarlarını. Neynə, qoy gəlsin. Gəlsin, ona verim o allı güllü paltarlarından. Qoy gəlsin. Mahirə xala, sən yaxşısan. Mən sənə deyirəm ki, Nərgiz gəlir. Nə verəcəksən ona? O da sənlik deyil. Qoy gəlsin. Vasi, adə, süt daşdı. Buna baxın. Qutuda qaldı burada. Adə, süt daşdı. Ay bala, mən daha yavaş yavaş gedim. Ayana hara gedirsən, indi gəlmisən də. Doyunca üzvü görmədim axı sənin bugün. Ay Xavər, hara gedirsən? Oturmuşsan da. Valla uşaqlar da bizi təkdiyin, yaran qalmışam. Aydın da indi, Allah bilir, harada beyinlədim. Duyan ayana, 2 dəqiqə deyəm. Ayana, qoz fındıqdır. Apar Sara üçün. Yesin, dərslərini yaxşı oxusun. Başını boş-boş şeylərlə qatmasın. Ay qızım, neyinirsən? Qoy qalıb uşaqlar yiyək də. Uşaqlar yiyib, sən narahat olma. Mən əli dolu gəlməkdənsə, sən mənə əli dolu yola salırsan. Ay ana, nədir ki o? Evdəkilərə salam de. Biraz başım açılsın, gələcəm Saran görməyə. Sağ ol, göndərdim. Paya gör, sağ olasın. Siz nə gündəsiz? Üst başınız niyə bu gündədir? Sən eləmsən, hə, hamısını? Sənin başının altından çıxıb, hə, bunlar? Ay, sən nə həyatsız qızsan? Ay, qızım, uşaqdırlar da. Uşaqları çirkin içində böyüyər də. Güya siz belə olmamışsın, hə? Ağ paltarda göndərdim səni, qapqarı gəlirdin üstümə. Çəkib də, anasına çəkib. Ay, bala, narahat olma, mən onları içmi istirərəm. Apar, apar onun əyinin başını təmizdə, gözüm görməsin onu. Tərlan, ana qurban. Get sən də əyni başı təmizdə, gəl. Get. Xavər, bağışda sən yola sala bilməyəcəm. Gedim uşaqları üçün istəyirəm. Allah bağışlasın. Özüm gedərəm, sağ ol. Gel, gedək sən yola sala. Gedim uşaqları üçün istəyirəm. Hara gedirsən? Otağıma. Bunu buraya niyə qoydun? Qabağında hambalın var. Bədniyabət adamlar kimi gir otağıma, halva hazır olanda gələrsən. Götür doğra. Adın nazi nazi doğra, bolluğuna düşməmsən. Səni görüm topal olmasın. Bir işə yaramır, ey. Nə baxırsan mənə? Gələk hər şey mən deyəm, ağlın yoxdur. Apar yuda. Elə yeməyi bilirsiniz. Burnunuzdan gəlsin. Mahirə qabağınızda qulluqçudur da. Bişirsin, düşürsün. Siz də hazıra nazir. Basın bir yesiniz. Keç otağıma. Nə baxırsa üzümə, çıx get də, gir otağıma. Buna bax, belə zəhir var. Gör necə döyür edə almazanı. Elə bir dədəsinin xarabasıdır. İndi sən gəldiyimə peşman eləyim, sən də gör. Salam, Mahirə xala. Xeyrola, niyə gəlmirsən?
İstəyirəm paltarları aparım. Verərdiniz zəhmət olmasa. Paltarları? Yaxşı. Dayan burada. Bu dəqiqə gətirirəm. Bunları deyirsən? Elə bu, bəs başqa paltarlarım? Verəcəm. Hamısını verəcəm. Mələyin də paltarlarını verəcəm. Onları da gətirəcəm sənin üçün. Hamısı var. Görsən, necə verirəm? Maraqla nəyini? Maraqla nəyini? Görsən? Maraqla nəyini belə nəyini? Yox, belə verəcəm, hə? Görürsən, hə? Dedonun xarabasından gətirmişdin bu paltarları, hə? Dedonun xarabasından gətirmişdin. Utanmırsan, basa-basa bura gəlmirsən, hə? Həyasız. Yalvarıram, belə eləmə, qurban olum. Görürsən, hə? İstəmirəm. Mən öz paltarlarımı istəmirəm. Heç olmasa mələyin paltarlarını gətir. Nə mələy, az? Nə mələy? Azad alıb bu paltarları. Mələy də böyüyəndə sənin tayın olacaq. Utanmaz. Paltar istəyir məndən. Verirəm də görsən necə verirəm sənə. Mayra xala, bizim geyinməyə başqa paltarlarımız yoxdur. Mən heç, amma qurban olum, heç olmasa mələyin paltarlarını gətir. Cəhənnəmə yoxdur, qara görə yoxdur. Gözlərim aydın yoxdur, neynim yoxdur. Görsən, bütün geyindiyin o paltarlar irin çirk olub tökülsün gözünün. Bax, bax, yaxşı-yaxşı bax. Görürsən?